Salam əziz şagirdlər, 3 aprel 2022-ci ildə əvvəlki illərin məzunları üçün keçirilmiş buraxılış imtihanlarının mətn işlərinin izahını verirəm, yəni reading mətninin izahını verirəm. Mətnimizdə pandalardan danışırdı, hansı ki pandaların xüsusiyyətlərini və onların yaşadıkları yerləri izah edir. Pandas are black and white bears. Pandalar deyir qara və ağ deyir ayılardır. They are found in thick bamboo forest of central China. Onlar deyir Mərkəzi Asiyanın deyir sıx deyir bambu meşələrində tapılır. The pandas black and white colors have important functions. Pandaların qara və ağ rənglərinin vacib bir funksiyaları var. White helps them to hide in snowy places and black helps to hide in the dark. Ağ rəng onlara qarlı yerlərdə gizlənməyə kömək edir. Qara rəng isə onlara qaranlıqda gizlənməyə kömək edir. Pandas spend 10-16 hours a day eating mainly bamboo. Pandalar deyir, günün deyir 10-16 saatını bambuk yiyərək deyir keçinirlər. They also eat eggs, small animals, wheat and so on. Onlar həmçinin yumurta, balaca heyvanlar, buğda və başqa şeylər də yeyirlər. When pandas don't eat or look for food, they spend their time sleeping. Pandalar deyir, yemək deyir axtarmayanda və yeməyəndə, onlar deyir öz vaxtlarını yataraq keçirdilər. When winter comes, they change their habitats to warmer places. Qış gələndə onlar öz yerlərini daha isti yerlərlə əvəzləyirlər. Unlike other bears, pandas don't sleep much in winter. Digər deyir, aylara oxşar olmayan xüsusiyyətləri pandalar deyir, qışda çox yatmırlar. Pandas have 6 fingers. Pandaların 6 barmağı var. The 6 finger allows them to hold food tightly. 6-cı barmaq deyir onlara yeməklərini deyir sıx gizlətməyə, yəni möhkəm yerdə gizlətməyə onlara kömək edir. Pandas are lonely animals. Pandalar deyir, yalnız heyvanlardır. They don't live in groups. Onlar qruplarda yaşamırlar. If pandas lived in groups, there would be a fight among them over getting enough bamboo. Əgər deyir, pandalar qrup halında yaşasaydılar, bambu kifayət qədər bambu əldə etmək üçün onlar arasında savaş olacaqdı. Such fights among pandas would negatively affect their survival. Belə deyir, yəni döyüşlər, vuruşlar, davalar. Onların sağ qalması üçün, pandalar arasında olan belə döyüşlər onların sağ qalması üçün pis bir təsir göstərəcəkdir. 23-cü suala baxırıq, cümlə tamamlama sualıdır. When baby pandas are born, bala pandalar deyir doğulanda, onlar, baxırıq, are black and white, qara və ağ olurlar. Bu səhv cavabımızdır, çünki bizə pink demişdi. İkinci sualımıza baxırıq, burada are not able to see, onlar görə bilmirlər, düzgün variantımızdır. Üçüncü, climb trees immediately, dərhal deyir, ağızlara dırmaşırlar, false səhv variantımızdır. As are as long as a pencil, qələm kimi uzun olurlar, 4 düzgün variantımızdır, düzgün cavabımız burada olacaq, 1-4 variantımız. 24-cü suala baxırıq, mətn nə haqqındadır. Diqqət elədiksə, biz mətndə pandalardan danışdım. A variantı, the survival of bears in winter, qışda ayların sağ qalmasından danışmır. The eating habits of pandas, pandaların yemək vərdişlərindən danışmadım. The meaning of the colors of animals, heyvanlardakı rənglərin mənasından danışmadık. Digər suala baxırıq. The thick bamboo forest in China, Çindəki sıx bambu meşələri və Y variantında isə bizə dedi. The unusual bears in central China, Mərkəzi Asiyada olan qeyri-adi heyvanlar. Düzgün cavabımız Y variantıdır. 25-ci suala baxırıq. Suala düzgün cavab seçməliyik. What do pandas do in winter? Pandalar qışda nə edirlər? Diqqət elə, they move to other living places. Onlar deyir, başqa deyir, yaşayış yerlərinə hərəkət edirlər. Mətnimizdə bu cümləyə rast gəldik. Bir dəqiqə gözləyin, sizə göstərim. Onlar deyir, aylar kimi yatmırlar, digər isti yerlərə doğru hərəkət edirlər. Baxın, burada verir, when winter comes, they change their habitats to warmer places. Yəni, ona görə də düzgün cavabımız 25-ci sualımızda bizim A variantımız olacaq. B variantı, they spend their days sleeping. Onlar yataraq günlərini keçirdirlər, səhvdir, onlar ancaq yiyərək keçirdirdilər. C variantında deyir ki, they continue to live in groups, qruplarda yaşamağa davam edirlər, səhvdir, qruplarda yaşamırdılar. D variant, they eat more bamboo than usual. Onlar deyir, daha çox bambu yiyirlər adət halından olduğundan, yəni D variantımızda səhvdir. They look for better food. Onlar deyir, daha yaxşı ərzaq axtarırlar, səhv variantımızdır.
26-cı suala baxırıq. Hansı uyğunluq mətninə görə düzgündür? Birinci burada baxırıq birinci sualımıza. The colors of pandas help them to survive. Pandaların rəngləri onlara sağ qalmağına kömək edir. Bir düzgünümüzdür. İkidə pandalar deyir 16 saat gün ərzində yatırlar. 16 saatdan çox yatırlar. Səhv variantımızda 16 saatdan çox yeyirdilər. Üçü pandas can hardly be seen in the dark. Pandalar deyir, qaranlıqda deyir, görünə bilmir. Üç düzgün variantımızdır. Dörddə pandas daily menu consists of mainly bamboo. Pandaların gündəlik yeməyi əsasən bambudan ibarətdir. Əslində bu düzgün ola bilərdi, lakin orada qeyd edilir əlavə ki, onlar yumurta da yeyirlər, small animals balaca heyvanları da, wheat buğda da yeyirlər. Ona görə dördə götürmürük. Düzgün cavabımız 1-3 variantımızdır. 27-ci sualdan 30-cu suala qədər açıq suallarımızdır. İndi isə gəlin açıq sualların cavabına baxağın. Pandas don't live in groups because. Pandalar deyir, qruplarda yaşamırlar. Because, çünki. Səbəbini axtarırıq. Biz mətndə burada rast gəlirik. 3-cü abzasda burada qeyd edir ki, yalqız heyvanlardır. Səbəbini də izah edir ki, onlar kifayət qədər ərzaq əldə etmək üçün vuruşa bilərdilər. Ona görə belə qeyd edirik ki, because they can fight each other over getting enough bamboo və yaxud da plenty of bamboo, a lot of bamboo formasına cavab verə bilərik. Bir daha deyirəm, they can fight over getting enough bamboo, plenty of bamboo, a lot of bamboo da qeyd eləyə bilərik. Yəni, çox bamboo əldə etmək üçün dalaşa, bir-birlərlə dalaşa bilərlər. Növbəti sualımıza baxırıq. Növbəti sualımızda qeyd edilir 28-ci sualda. Why do pandas climb trees? Nə üçün pandalar ağaca dırmaşırlar? Bunu da mətnimizdə izahını vermişdi ki, onlar düşmənlərdən qorunmaq üçün deyir ağaca dırmaşırlar. Bir dəqiqə bu cümləmizdədir. Bura baxın. Burada qeyd edilir. Pandalar deyir ağaca düşmənlərindən qorunmaq üçün deyir dırmaşırlar. Bir də qeyd edə bilərik ki, orada why-na sual verdiyinə görə biz də mütləq because-dan cavab verməliyik. Because they protect from their enemies deyərik. Onlar düşmənlərindən qorunurlar. O formada deyə bilərik. Və yaxud da and observe their surroundings və ətrafı müşahidə edirlər. Bu formada da deyə bilərik. Və yaxud da watch their surroundings deyə bilərik. Ətraflarını müşahidə edirlər. Növbəti sualımıza keçirik burada. 29-cu sualımızda verilən sözün tərifini tapmalıyıq. The state of continuing to live or exist often despite difficult or danger. Hər hansısa bir çətinliyə və yaxud da təhlükəsi olmasına baxmayaraq yaşamaq və yaxud yaşamağa davam etmək forması. Bu da survival sözümüzdür. Hansı ki sağ qalmaq mənasını ifadə edir. Mətnimizdə ən axırıncı sözlərimizdən biri idi. Burada qeyd edilib. Və nəhayət 30-cu sualımıza baxırıq. Write the synonym of the given word. Verilən permit, icazə vermək sözünün sinonimi istəyir. Biz də mətnimizdən icazə vermək sözümüzün sinonimi allow icazə sözümüzdür. Biz burada allows formasında da yaza bilərik, to allow da yaza bilərik və yaxud da allow da yaza bilərik. Düzgün cavab kimi qəbul olunur. Sağ olun, növbəti buraxılış imtahanlarının testlərinin izahında görüşənədək.